Qaradağ ərazisində çəkilişə gedərkən yolda bir şəxsin piyada getdiyini gördük. Soyuq və qarlı hava şəraiti olduğu üçün avtomobili saxladıq və gedəcəyi yerə qədər aparmağı təklif etdik. Lakin o əyləşməkdən imtina etdi. Səbəbini soruşanda isə əhdə olduğu üçün Qarabağa piyada gedəcəyini qeyd etdi. Biz ona jurnalist olduğumuzu bildirdik və Səbuhu Hacıyev müsahibə almağa razı sala bildik. Geniş şərh bildirmədən bu səfəri elə Səbuhinin öz dilindən eşitdik. Hacıyev Səbuhi Mübarizov. Üzü Qarabağa doğru gedirəm. Sözünüzü aprel döyüşlərində də Vankomata müraciət elədim. Məni götürmədilər, yaş haqqından görə. Bu döyüşlərdə də 2 dəfə müraciət elədim Vankomata, Yasamanlı rayonu Vankomatına. Hal-hazırda oğlum əsgərlikdədir, hərbi xidmətdədir. Ondan əlavə 3 oğlum da var. Onlar da gələcəyin əsgərlərdir. Əhd eləmişəm, torpaqlar azad olunsun. Pandemiya vaxtları idi, onun üçün gəlmirdim. İndi piyada Qarabağa gedirəm, üzü Qarabağa doğru gedirəm. Oğlunuz hərbi xidmətdədir hazırda? Bəli, bəli, oğlum hal-hazırda. Görüşməmişəm. Beləncə əlaqə saxlamışıq, sağ salamatçılıqdır, şükür Allah, salamatçılıqdır. Hazırda harada? Oktyabrda təxris olunmalı idi, amma dövlətə nə qədər lazımsa qoy xidmətini davam etsin. Hal-hazırda Bərdədədir. İndi oradan keçəndə çalışacağım, bir ona deyim, alınsa eğer. Tip mərkəzindədir, tip məntəqəsində. Yox, tip məntəqəsində deyil, daxili qoşunlarda. Məqsədim budur ki, piyada bu yolu deyəndə ki, Qarabağda döyüşə-döyüşə əsgərlərimiz zülümlə, çətinlə, dırmaqlaşa-dırmaqlaşa gediblər. İndi mən onun, misal üçün, 1/100 hissəsini də hiss eləyə bilmərəm. Buradan durub piyada getməklə gedirəm də indi Allah utandırmasın, necə deyərlər. Qısam da burada oturacağım, yolun qırağında oturacağım. Uzaqbaşı girib, haradasa dükandan bir çay alıb içərəm, ya su alıb içərəm. Amma buradan yarım metrə də olsa, söz verdiyim kimi, nəqliyyat vasitəsindən istifadə etməyəcək. Neçə gün yol verəsiniz təxminən? Onu mən bilmirəm. İndi hal-hazırda bir haradasa 30 kilometrədən yol gəlmişəm, amma yoruldum deməmişəm. Yəqin axşama kimi gedərəm, indi haradasa oturub bir gecələməyə yer taparam, oturaram, gecələyərəm. Qarabağın hansı bölgəsində getməliyəm? Ürəyimdən Şuşa keçir. Ürəyimdən bütün bölgələr, bütün azad olmuş bölgələri gəzmək istəyirəm. Sözsüz ki, qaydanda nəqliyyat vasitəsindən istifadə edəcəm. Yəqin ki, avtobuslar, taksilər qayıtmağa piyada qayıtmayacağım. Qaydanda nəqliyyat vasitəsi. Yəqin piyada gəlməyimi nəzərə alarlar. Yəqin icazə verərlər, imkan yaradarlar. Bir gedim, ayaqlarım ora dəysin. Öz torpaqlarımızda bir nəfəs alın. Sözümüzü mən Qarabağlı da olmasam da, Qarabağ tək Qarabağlıların deyil, Qarabağ hamının ürəyində yaşayır. Mən elə fikirləşirəm. Hər bir Azərbaycanlının damarında türk qanı olan bir vətəndaşın ürəyində Qarabağ yaşayır. Qarabağ sevgisi var.